لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله عبد و بند olmaq Allah'a kul insicini Allah buna xatir vücuda gətirib. Biz o hədisdə vardı ki, o xanım Əfra adında kana təntabu nəbi mükərrərən, tikrarən, hey, növbət bir növbət, növbə alıydı deyə, amənə də vəqt verib gələcəyəm filan ki, filan sağ növbət alıydı, növbətdə gələydi Peyğəmbərin məhzərinə dini örgəşirdi, sənə nəvəh yolub. Neçə gün Peyğəmbərin məhzərinə gəlmədi. Həzrət neçə gün, bir gün, iki gün, üç gün keçdi bu xanım gəlmədi Peyğəmbərin məhzərinə. Ta Cəbrəil əmin gün gəlmişdi Peyğəmbərin görüşünə, Həzrət sələn Cəbrəil, sual elədi Cəbrəilə, eynə Əfra? Əfra haradadır? Hara gedib? Dedi, ya Rasulallah, zarət uxtən laha fillah. Gedib bacısının görüşünə, Allaha xatır. O məqamından Cəbrəil əmin nəql eləyəndən sözü getdi, gedəndən sonra elə ki, Cəbrəil çıxdı Peyğəmbərin məhzərindən, bu xanım Əfra varid oldu. Bu xanım Əfra bu cinnidən idi, varid oldu. Həzrət ona xoş gəldin verdi, buyurdu, üç günlük yoxdur, hara gedirsən, nicaran oldum sənə, niyə, hara gedirsən? Dedi, ya Rasulallah, zurtu uxdənli fillah, dünyanın bu başından, o başı nəcədir? Axı cin odur yol gedər də, bir saat dünyanın başının o başına getdi. Getmişdi, bir uzaqda bir bacım vardı onun görüşünə. Allaha xatir, Allaha xatir, Peyğəmbər başladı Allahın kəlamını deməyə. Buyurdu, Allah nə məqam xəlq eləyib behişdə, o kəsləri ki, bir-birinin görüşünə gedirlər Allaha xatir. Bir-birlərinə məhəbbət eləyirlər Allaha xatir. Orada o Cəbrəil buyuranı Peyğəmbər buyurdu ki, nə məqam xəlq eləyiblər, bəs sözün axırına qulaq as. Buyurdu, ya Əfra, marə et, burası çox mühimmidir. Dedi ki, Həzrət buyurdu ki, səfərə gedəm, uzaq səfərə, çox şeylər görər. Bir şeylər görər, insanı heyrətdə qoyar. Ha, uzaq səfərə, dünyanın başına fırlanasan, bir kitablıq sözü yazıb örgəşəcəksən. Bəziləri gediblər, səfər eləyiblər, neçə cil kitabı yazıblar. Ki, buradan getdim, filan şəhərdən, cəmaat nəcür danışırlar, əxlaqları nəcürdür, dinləri nəcürdür, adabları nəcürdür, bir-birlərinə nəcür keçinəydilər. Onların kitab, səfərnamadın qoyublar səfərnamə. Bəşər bu yerinə, hala ki, sən bu səfər eləyibsən, bu uzaq səfər, bu uzun səfər, nə görübsən? Dedi, ya Rasulallah, rəayt əcaibə kəsirdə, o qəşiyyələr görmüşəm, əcibələr görmüşəm, deməli, bu, hansı deyim? Həzrət burada əcəbun marəyid. O işi hamısından çox səni heyrətdə qoyubdur. Onu deyinə, o nə mənədir? Hamısından çox səni heyrətdə qoyan, əcəbun marəyid. Heyran edib səni. Deyir, ya Rasulallah, fəqət bir dəryayı surx edir. O dəryayı surx, qırmızı dəryadır, sallamana. Oradan keçirdim. Ha? Gördüm, bir ağ daş vardı. Ağ daşın içində gördüm, şeytan əyləşib üstündə. Gördüm, şeytan əlin üzədib Allahla danışır. Ondan deyir, ilahi. Fəqət əqsəmdə fi kitabı ki, ən tutxilənin nar. And içibsən kitabında, Quranda ki, məni cəhənnəmə aparacaqsan. Fə izə ədxəltənin nar və əbrərtə qəsəmək, fə əxrizni və əli minhə və əli və əsəlükə bə haqqı Muhammedin və Aliyyin və Fatimə və Həsəni və Hüseyin əleyhimussalam, salavat etsən. Amin. Gördüm, deyək təəccüb elədim şeytanın danışığına, gördüm ki, ağdaş döyülüşüb, əllərin qozlayıb göyə. Ey Allah, məni andı sirsən, cəhənnəmə aparacaqsan. Amma səni an veriyəm bu beş nəfərin müqəddəs vücudunə. Muhammedin, Aliyyin, Allahumma salli ala Muhammed, Ali Muhammed və əccil fərəcəhum. Hala gör, hesab harada başlanır. Diqqət elə, gör, gərək harada özümüzü tapaq, hansı məclisdir, gərək nə məqama çatıq.
biz bu məhəbbətin həqiqətinə çatmamışıq gələ qulaq asçıdan onun de and veriyim bu 5 nəfərin hürmətinə məni cəhənnəmdən qutararsan day andı əməllədin da xordunu vardılın cəhənnəmdə andı əməllədin bu cüdür ki yalan danışıbsan düz danışıbsan nə düz elib amma məni furu cəhənnəmdən çıxar bu 5 nəfərlə məni məhşur elə hər bəşərlə yox bu 5 nəfərlə məni məhşur elə illa həşər tənim məhum onun xanım deyib xanım əfradı təəccüb elədim səslədim ya Haris Allah adı Haris şeytanın ləqəbindən mə hazihil əsmə əlləti tədullah bəha bu adlar nə dedi ki onlarla Allahı çağırırsan nə əcəb mənə dedi ki bu adları 20 min il adəmin xilqətindən qabağa ərş xudavəndin saqinə görmüşəm yazılıb Muhammedun Aliyun Fatimə vəl-Həsəni vəl-Hüseyn sallallahu aleyhim əcməin Aləm bu adlarla başlanıb, xilqət bu adlarla başlanıb, xilqət bu adam aləm onlara qonaqdır Peyğəmbər və Əhl-i Beyti Peyğəmbərə. Bikum fətəhəlla və bikum yəxtin ziyarət-i cami kəbirədə var. Allah sizlə aləmin sıfrasını açıb, aləmi açıb qapısın və sizin adınızla bu aləmi bağlayacaq. Sizlə başlayır və sizlə xətmə çatacaq. Bu aləm olan nə sözdür? Ondan dedi, 20 min il Adəmdən qabağa, xilqətindən qabağa bu adları mən görmüşəm, Allahın ərşinə yazılmışdı. Oradan başa düşdüm, Allahın məhzərində 5 nəfər əkrəmul xəlqəl Allah. 5 nəfər xəlaiq içində hamidən yuxarıdılar, Allahın məhzərində əzizdilər. Hamidən kirami, hamidən əziz, hamidən hürmətli Allahın məhzərində 5 nəfər bulardı, o da aparmışam Allahın qapısını. Buranı deyəndə çi Peyğəmbər başladı ağlamağa. Ağladı Peyğəmbər. Buyurdu, vəllah, and olsun Allaha. Əgər yeryüzünün əhli cəm olarar, o cəm olaydılar bu 5 nəfərin məhəbbətinə, Allah cəhənnəmi xəlq eləməzdi. Cəhənnəmi xəlq eləm. Əgər aləmdə yeryüzünün əhli cəmləşələr, bu 5 nəfərə an verələr, Allah hamısını əhli behişdilər. Məhəbbət Allahu Əkbər. Allahu Əkbər adam, burada adam özünü tanıyır.